Xocavənddə minalanmış ərazidə yanğın olub. Fövqəladə Hallar Nazirliyi ilə bildirilib ki, rayonun Edilli kəndi yaxınlığında düşmənin minaladığı mürəkkəb relyefli dağlıq ərazidəki açıq sahədə və qismən meşə zolağında yanğın baş verməsi barədə məlumat daxil olub. Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələrinin səyi ilə yanğının bilavasitə Edilli kəndinə keçməsinin qarşısı alınıb, habelə kommunikasiya xətləri alovdan mühafizə olunub. Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin isə 2 ədəd helikopteri də cəlb olunmaqla baş verən yanğın söndürülərək sıx meşəlik əraziyə keçməsinin qarşısı alınıb.